Mənim üçün 6 saylı məktəb doğma məktəbdir, əziz məktəbdir. Mən 10 il bax burada, bu məktəbdə oxumuşam. Mənim üçün məktəb illəri hər bir insan kimi unudulmaz illərdir və burada, bu məktəbdə mənə verdikləri biliklərə görə öz müəllimlərimə minnətdaram və o xatirələri həmişə ürəyimdə saxlayıram. Məktəbdən zirvəyə ucalan eşqim, yaşadığım bir arzu qanadlarında. Canım tək sevdiyim Azərbaycanım, bu bilik bu dostluq soraqlarında. Məktəbdən zirvəyə ucalan eşqim, yaşadığım bir arzu qanadlarında. Canım tək sevdiyim Azərbaycanım, bu bilik bu dostluq soraqlarında. Heydər baba, dayağımız əzəldən, mehriban xanımın məsləyi coşqun. İlham xalqa, dayaq olub könüldən, gəlin səs verək. İlhamlı günlərə, ilhamlı günlərə gəlin səs verək, gəlin səs verək. İlhamlı günlərə, ilhamlı günlərə gəlin səs verək. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Cavanşirin arzusunda ümit var, bu həyatı rayın. Xoşbəxt arzular, ilhamlı günlərlə xalqın bəxtiyar. Azərbaycan istəyində yaşayar. Cavanşirin arzusunda ümit var, bu həyatı rayın. Xoşbəxt arzular, ilhamlı günlərlə xalqın bəxtiyar. Azərbaycan istəyində yaşayar. Heydər baba, dayağımız əzədən, mehriban xanımın məsləyi coşqun. İlham xalqa, gəlin səs verək, ilhamlı günlərə, ilhamlı günlərə gəlin səs verək, gəlin səs verək, ilhamlı günlərə, ilhamlı günlərə gəlin səs verək. İlhamlı günlərlə xalqın bəxtiyar, Azərbaycan istəyində yaşayar. İlhamlı günlərlə xalqın bəxtiyar, Azərbaycan istəyində.